Dedi, and ver, Adəm, bağışlanmaq istəyirsən, bunlara and ver. Bunlardan əziz insan yaratmamışam. Bunu əhl-i sünnət də yazır, bütün alimlərimiz yazır. Deyir, Adəm başladı and verməyə, Peyğəmbərə and verdi. Əli ibn Əbi Talibə, xanım Fatimiyə, İmam Həsənə. Bil Hüseyni deyəndə, Hüseynin adını çəkəndə Adəmi qəhər boğdu. Özündən aslı olmayaraq ağladı. Ağladı, dedi, ilahi bu kimdir bunun adını çəkəndə halım dəyişdi. Dedi, Adəm bu sənin balondur, övladlarından biridir. Sən bilirsən ki, bunu susuz öldürərlər. Bunun başın bədənindən ayırarlar, başın nizəyə vurarlar, bacıların əsir eləyərlər, şəhər-şəhər gəzdirərlər. Cəbrail danışdı, Adəm ağladı. Oğlu ölən ana kimi ağladı. Allah tövbəsini qəbul elədi. İlahi bizim Hüseynimiz var. Əlimiz hər qapıdan üzüləndə gedir Hüseynin qapısına. İlahi bu Qədir gecəsində səni and verirəm Hüseynin Kərbəlada tökülən nahəq qanına. İlahi biz günahkarıq. Səni and verirəm Seyyid-i Şühədanın o zamanına. Gördülər rəngi saraldı, bir səs gəldi qardaş. Baxdı, əlin apardı qoydu belinin üstünə. Bacı bu kimin səsidir? Dedi saralan rəngi və bacın qurban. Bu Əbəlfəzin səsidir. Elə ki dedi Əbəlfəzin səsidir. Hüseyn əlin apardı qoydu belinin üstünə. Əl-an inkəsərə zəhri. Bacı indi belim sındı. Əbəlfəz şəhid olandan sonra gəldi xeymələrə tərəf, elə fəryad elədi. Əma min muğisin yuğisuna, həl min nasirin yənsuruni. Gördü dayağı arxası gedib. Dedi bir nəfər yoxdur mu mənə kömək eləsin? Elə fəryad elədi ki, düşmən qorxuya düşdü. Hüseynin qəriblik fəryadıdır. Sənə and verirəm Hüseynin o zamanına ki, gün altında can verirdi, dodaqları tərpənirdi. Deyirdi, ilahi rizəm bi qəzaik və təslimən li əmrik. İlahi səndən razıyam, hər şeyə razıyam, hər şeyim sənə fəda olsun. Bir nəfər deyir, elə ürəyim yandı Hüseynə. Düşmən idi, amma ürəyi yandı. Dedi, bəlkə axır saatında bir xeyir iş görüm. Bunun dodaqları quruyub, onsuz da dünyadan köçür. Buna su gətirim, verim, bəlkə susuzluğu aradan getsin. Can verəndə su verim ki, susuz ölməsin. Deyir, getdim Ömər Səhəddən xahiş elədim, bu can verir. Hüseyn ibn Əli idi, Peyğəmbər balasıdır. Day dünya ilə vidalaşır, icazə ver, su aparım. Dedi, get götür. Getdim Fəraddan su qabını doldurdum. Ürəyimdə sevinə-sevinə gedirəm Hüseynə, son saatında su verəcəm. Birdən gördüm Şimir qayıdır. Qayıdanda mənə baxdı, dedi, hara gedirsən? Dedim, gedirəm Hüseynə su aparım. Deyir, bunu deyəndə gördüm əbasını çəkdi, əbasını çəkəndə gördüm o kəsilmiş başı aparır Ömər Səədə verəm. İlahi səni and verirəm Seyyid-i Şühədanın məzlumiyyətinə. Səkinə deyir, o kəsik boğaza üzümü qoydum. Birdən gördüm səs gəldi. Səkinə mənim salamımı məni sevənlərə çatdır. Denən nə zaman səhərin su içsələr məni yad eləsinlər. Nə zaman bir qərib görsələr ona ağlamamışdan mənə ağlasınlar. Nə zaman bir şəhid cənazəsi gələndə əvvəl məni yad eləsinlər. Hüseynin xatirinə bizi bağışla. İlahi bizim ürəyimizdə Hüseynin məhəbbəti var. Biz günahkarları bu gecə bağışla. Bizi bu gecə öz evindən əli boş naümid yola salma. Əla lənətullah ələl qavmiz zalimin. La havlə və la quvvətə illa billah əl-aliyyil azim.